Bakının 7-ci mikrorayon ərazisində Sopsan Boya fabrikində məxsus sexdə yanğın başlayıb. Fövqəladə Hallar Nazirliyindən daxil olan məlumata görə 112 qaynar telefon xəttinə Bakı şəhəri Binəqədi rayonunda Sopsan Boya fabrikinin ərazisində yanğın olması barədə məlumat daxil olub. Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırış ünvanına cəlb olunub. Hazırda yanğın söndürmə işləri davam etdirilir.